Kruiz gəmisində virusa yoluxan Ukraynalı yaxşılaşır. Yaponiyanın Yokohama limanında yerləşən Diamond Princess Kruiz gəmisində virusa yoluxan Ukraynalı özünü yaxşı hiss edir. Daha əvvəl Ukrayna Xarici İşlər Nazirliyinin Konsulluq Xidməti Departamentinin direktoru Sergey Pogoreltsev Diamond Princess gəmisində koronavirus xəstəliyinə yoluxanlar arasında bir Ukraynalı olduğunu, xəstəxanaya yerləşdirildiyini söyləmişdi. Verilən məlumata görə Ukraynalının vəziyyəti normaldır, özünü yaxşı hiss edir. Konsulun sözlərinə görə kişi daha 14 gün nəzarət altında qalacaq.